Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində tam mərkəzdə Heydər Parka yaxın, Samaya restorana yaxın iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Belə bir eyvan var mənzilimizin, şöyle görünüşü. Prospekt yolun kənarında yerləşir mənzilimiz. Hündür mərtəbəli, 16 mərtəbəli binanın 14-cü mərtəbəsidir. 2 sürətli lifti var. Ümumi sahəsi 85 kvadratdan ibarətdir. Kupçalı mənzildir. Bura evimizin qonaq otağıdır. Qonaq otağın iki eyvanı var. Həqiqətən də çox gözəl evdir, kupçalıdır, dövlət ipotekasına yararlı mənzildir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Burada bu belə bir kladovkası var. Bura mənzilimizin sanuzelidir. Burada yerləşir ikinci otağımız. Orijinal iki otaqlıdır. Ümumi sahəsi 85 kvadratdan ibarətdir, kupçalıdır. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Bura mənzilimizin mətbəx hissəsidir. Mətbəxdən də eyvana çıxış var. Start qiymət 145 min manatdır. Real müştəriyə təbii ki endirim olunacaq. Sağ olun, salamat qalın.